İsrail'in başnaziri Benjamin Netanyahu, İran'ı gizli şekilde nüvə silahı hazırlamaqda ittiham edib ve ülkesinin Suriyaya hərbi müdaxiləsinin karşısını almaq için İslam Respublikasına karşı hərbi əməliyyatları devam etdirəcəyini söyleyib. Telegraf.com haber verir ki, başnazir İran'a bölgede hərbi üstünlüğü artırmağa imkan verməyəcəklərini bildirib. Biz qərarlıyıq. İsrail İran'ın Suriyada hərbi üstünlük elde etməsinə icazə verməyəcək. Suriyada ve başka yerlerde İran'a karşı hərbi tedbirler görürük. İsrail İran'ın başka bir terror ve hərbi cephe yaratmaması için lazım işleri devam ettirecek. Netanyahu qeyd edib. İsrail Başnaziri İran'ı yaxın şərq bölgesinde terörizme destek vermekte ve gizli nüvə araştırmalarının devam ettirilmesinde ittiham edib, ABŞ'ın İslam Respublikasına təzyiq siyasetini destekleyip. Start. Trump'ın İran'a təzyiqləri artırmaq için etdiyi təşəbbüs bir sadə prinsipə əsaslanır. İran normal münasibət görmək istəyirsə, normal bir ölkə kimi davranmalıdır. İran beynəlxalq birliyi bilərəkdən yanıldır. Daim yatır, öhdəliklərini yerinə yetirmir. O nüvə silahı hazırlamaq üçün gizli proqramını davam etdirir.